Demeli, Biz de bugünkü biliyorduk ya. konağımız Nazım, sen başlıyorsun. Salam. Nazım. Hırdalanda kaldı. Nazım Kambram. Zarafatınızı işitmedim çünkü gelmişti. Ne zarafatıydı? Videoda bakalım. Hırdalandan bana zarafatıydı ama kalmadı. Nazım O onun bir Hırdalanda saat kaldı. gülmeldi bak. Ben niye gülürüm? Online Neyse. gülürüm ben. Ha. Neyse, adeten video online videolarda hiçbirine salamlama eləmirik. Çünkü orasını kəsif tulluyuram, həmişə sıçıp atırıq deyə. Ama bugünkü bölümdə xüsusi Okey, ben bölümdür. salamlama eləyim gözlə. Mənim adım Koy. Salam. Salam əziz izləyicilər. Danışan topuş mağ idi. Yanımızda Psycho'du. Psycho müəllim və Nazim Xırdalanlı. Tomato. Nazim Xırdalanlı. Xırdalanlı şu Not Xırdalanlı. Not Xırdalanlı. Xırdalanlı değil. Yok ki. Heç nə devor oynuyoruz. Kanala abone olmağı və bildirişlər açmağı unutma. Xırdalanlı Nazim yoktu. Xırdalanlı Nazim ana. Nazim. Hafta o kadar balacadı ki gündüzə görünmürdü bayağı. İndi mənə oyunu öyrədirsiniz tez. Bura oy. Mənə niyə dolu? Gedirsən. Bura çötürsən. Sən gördüm. Deməli tema nədir? İndi gedirik aşağıda bir dənə yer var. Aktiv eləyirik toku. Bunun baş oyunun baş qəhrəmanı gəzməyə çıxır. O var idi. Görüm səni şəkildə belə eybəcər bir şey. Ha, bu story-ni oxumaq istəsən bu kağızları oxu. Heç birini oxumuruq təbii ki. Çünki özümüz story yazırıq. O bilmir, o Geldim. Kaç, kaldı. Kalk. Orada nene oturur elə burada. Yok, ala yok. Nene ne samık? İkinci mertebeye çıxdınız. Ha, çıxın ikiye. Bura bir de düşmür o Sultan. Bura bir de düşmeyecek. Haa. Krisaların gibi. Yoksa düşürüyor bura. Düşmürüyor. Ona göre kapını prosto bağlayaq. Mən yenə F'nin. Yo. Ha, de buradan. Buradan gelir. Lazım orada düşmür. Lazım orada düşmür. Ha. Uşaklar. Kiminler ne de şey var. Ne? Sümü getirin, sırazı kriz attıq. Sümü getirin, sırazı kriz attıq. Sırazı olmur axtırma o. Sırazı olmur, düz deyir. Gep kızı bırakmalıyız sonra. Geriye bunu bırakar ha. Kız da buralarda bırakır kardeşim. Hadi be. Hah, lampa götürdüm bir tane. Ha, söz bırak, kızı öldürmek vaxtı geldi. Daha doğru. Düzdür, kızı aşağı. Ha, heç ne, ben daha çok gelirdim. Free. Yok, kızı uyadırım. Sen düşün aşağıda. Ha şey, demeli Nazım gel bura. Demeli 10 tane kriza tapmalıyıq, burada yandırmalıyıq. Belə. Hala taxsan belə şark kimi partiyir, pırt eləyir, partiyir hamısı, cırıq-cırıq olur. Ha, heç nə, 10 tanesin partadandan sonra qalib oluruq. 10 tanesin partada nə qədər qız bizə hamımızı. Ha, eləsə, biz partiyirik. Getdik. Getdik yuxarı. Ha, bir də məsələ bilsəm nədir? Nazım, tapdığın açarlar hamıya getmir. Məhz sənə gedir. Ona görə açar tapanda xəbər elə ki, haranı açarını tapmısan. Yaxşı. İş eləyək. Kim qaldı aşağıda? Heç kim? Deyəsiniz. Getdik. Mən öldüm. Mən apardılar. Atar! Mini boşlamamışdım oyun. Aha, qız burada. Qabağında. Oy bilə. Nə qəşəkdə bu. Tursa. Tipine psikos. Dən gözlə də. Ay bilə bağışla. Git kızı bırakma deyə məni. Mən də açar tapdım. Morgun açarını tapdım. Mende də Pantrain açarı var. Messi kimdə də cevap qaldırsın. Ama morg aşağıda de. Biz qalxdığımız yer. Gedək bəlkə ora. Bu tərəfdə siçan var, məndə də qab var. O siçanları dağıdıb qabını götürmək istəyirəm. Ha, onda bir nəfər gəlsə məndən morqa düşək. Deməli, ocağın yanına gəlin. Nəsə olan kimi ocağın yanına yığışın. Ocağın arxasındadır qafa. Quza boğa ya. Gəlsiz. Ay kişi, siz nə arsınız? Aşağı niyə düşdünüz? Sən yandırmağa. Siçanı yandırmağa. Məndən bir nəfər morqa getməlidir də. Gedəyin də məndən morqa. Nazim, gel bak. Haradadır Nazim? Gözlerim. Gel düş, gel bak, Krisa necə partladırıq. Krisa niye kaçmır buradan çox? Siz xəritədə görünmürsə, xarı gəlin. Xəritə var. Aşağı bayağımız var. Gözlerim, ben gəldim. Burada xəritə də var. Yox. Şeyi tap, ocağı tap. Ortada ocaq var idi. Hı. Ay, mənim de yandırında susanla. Sən özün yanıqsan, nəyini yandıraq sən? Yandıracağım. Haa, bax, sən baba bax Nazim. Hazırsınız. Bax, diqqətlə bax sənə.
Dekka. Ah bir de yine yanmır. Mant düş oradan. Lampışkan koymamış sona göre. Lampışkan koymamış. Aa düzdü. Ha. Ya buradan yandırılır. Buradan yandırılır. Köşe 1-10. Baba. Fırt. Mesela kızın beyni söndü. Aa kızın beyni söndü. Şu dayan. Kimse tapsa vay halına. Şimdi de hara gitme. Çıxa yukarı. Çıxa yuxarı birimizi tutacaq, hazırlaşmalıyıq buna. Aa, gəlin düşəyin aşağı biz gəldiyimiz yerə, morga. Morgun açarını götürmüşəm, gedək orada açaq nəsə götürək. Məncə orada krisalar olmalı belə. Bülə, bura harada la? Mənə tutdu. Ne hiss elədik, ışıq var idi, birdən ışıq yox oldu. Aptechka kimdə var? Burada metkit var, mənim yanımda. Ha, metkit götür gəl. Metkit götür. Qab var məndə. Yaxşı. Gəlin bir şey eləyək. Harada da ala. Aha, hara aparır, hələ də aparır. Ay, yaxşı, bəsdir. Sən olacaqam. Hara apardı ala səni. Görmürəm səni. Apar tulladı. Bir sana bunu elə... Hə, gördüm. Bir sana bunu eləyətsə... Morq harada da ala. Dayan bu tərəfdə, tapdım. Hə, gəlin. Yəni, dayday sən idin də. Getdik. Dayday mənəm, hə. Maqan ala. Ay, gözlüm. Bir şey götürüm, bak. Qap götürüm. Məndə var. Götür gəl. Aşağı düşdü zərəsiz. Hə, morqa düşdü, açar götürmüşəm çünki. Burada açar var. Götür, açar varsa götür. Qaba atacaq götürsən. Oy bilə, qorxdum ala. Yo. Vestor, yadda saxlayım məndədir Vestor. Sel açarı var ki. Gəldim məndə morqa. Məndə var ha. Hə, gəl, sel açarı var burada. Sel qapısı var. Davam elə, bax bura. Yo. Aha. Bak burada krisalar olmalıdır. Aa gördün? Attım. Haradasan görmürüm. Hara geçsin yani. Şu onu götür getdik. Gel getdik. Tak morgun kapısı haradadır. Morgun kapısı görmürüm. Morg buradadır ama. Bir de haranın açarı var. Pantry'de neyse elə bir şeyin açarı var. Hə taparıq. Hə morg burada açtım. Ağla. Aa Krisa, bir dənə də Krisa burdadır. Adet içən var, nədə biri var, biri var. Deyincə əlim götürüm. Gəl. Mən sizi itdirdim. Morgda aşağı. Aşağıda da aşağı başlanmış location-da. Götür da, götür də, stan götür, eni vur götür. Aa tapdım yolu. Şo, stanımız da var, gözdə. Bu nədir? Şo, biz kimiz də o? Aleykum salam. Parça var burada stulun üstündə, gəlin götürün. Parça bu arada yığırsan təzə silah, təzə paltar verir. Uşaqlar, Krisa yandıran yerə gedin. Kimsə qoyubacaq Krisa bura. Şöyle ha, gözlə. Gözlün. Dalbadal yandırmalıyıq ki bir dəfə tutsun. Sən gələnə kimi bu birisi yanacaq, tutaracaq. Ha, so, ikincini də qoyun. Yeni qoyun. Gene yeni. Lampıçkanı qoy. Əla. Qaçsı. Qaçsı axı. Nətər qaçdı? Nə? Qaçsı axı. Hara qaçdı? Belə. Eynən basmalıydın, sən cıv vurdun elə. Hə. Ana görə qaçdı. Deyin də. Siz-sizdən qaydıram mən xırdalı. Bağlayıram boynu. Oğraşa bax. Qap kimdə var, heç kimdə. Burad, oyunu oynayamayan 3 sloq var, 4 sloq oldu uca. Qız mənə tutdu. Qız gəldi, məni tutmasın, məni tutmasın. Yox, məndə tutmasın. Məni tut, haradasan məni tut. Ay kişi, sanara getdi. Burada sıçan var, ne burada? Hələ həmən olur. Buradadır. Hanı? Qap kimdə var gəlsin? Qap tap. Qap. Kris hanı? Bura. Alovun yanında gəl. Alovun yanında. De burada, küncdə. Gəy yamıq, gəy. Qız da başıma gəldi. Qız gəldi. Allah harda? Mən tutmasın. Məni tutdu. Narahat olmuyor. Heç də mən gedirəm səni xilas eləməyə. Görürsən düzdür. Sana kimsə götürdü? Psycho. Hay. Abi gəl də bura nə olar? Mənə baxır, xoşuma gəlmir mənə baxanda. Buradayım. Burad bir dənə stan yandı. Maguşa farq yandırıb. Əla sta, birini qaldırmamışdın, ikincin yandırırsınız. Onun fərqi yoxdur, xiyar. Fərqi var. Birini qaldırmamışdın, mənə gidir sırazı qız. Hə? Onda yaxşı. Bunu paket sənə isən. Qız. Təzdən tutdu məni. Sor. Qızdan qorxan intravert. Getdik. Çümşəm dalınır. Hə, işlə, get sən şeylə, xilas elə onda. Ə bu sonlar nə qədər şey oldu ya, problem. Apteska var məndə. Qaldırım onu. Amma mən 3-cü mərtəbəyə qaldırdı. Hə, yaxşıdır. Vallahi uzaqam. Oh. Bilmə. Yaxşı. Ha, o sən həmişə 3-ə qaldırır, nəsə.
Məncə sənə nəsə göstərmək istəyir o işdə. Abba ayaqda bura qaldırmışdı ya. Aa, gidik, gidik, gidik. Hay, kömək eləyin. Kömək edə la. Hə, bu şey cındır. Hə. Yaxşı ki, apteşka götürdüm. Bu dəqiqə götürdüm. Ha, məndən açılmışdı. Ayıq ilişmişəm orada, tərkəndən bir də. Mənə şey eləmişdi. Buna bak, ala buna bak, bunların şeyini edin. Tapdım, stansiyasını bile. Ha, gördüm. Summoning. Stansiyası ne? Ay, yer beni tercihler. Ay, ne tercih? Apteşkam da yoktu bak. Ben var, hardası canım. Ay, yok, hiç konkret mende ele gelir şey diyor ki, diriyir böyle duvara geçen buram. Buram. Lan apteşkam da kurtarıp, buram buram. Burada. Uşaklar, yere bakın, krisalar qaradı diye görünmür qaranlıqda, şey eləyin. Yere baxın, adətən otaqlarda olur krisalar. Mən 5 tane de krisa bıraktım. Krisa deyim mütləq qar olmalıdı. Aa, yerdə pox var. Keçən bölümdə de tapmışdım poxu. Yiyib, yiyib. Nuş olsun. Sən hər tapdığın poxu yiyirsən, ma? Bir, dur cəhənnəm o. Kimci oturdu yenə? Qız məni hələ eşitləmir. Qız Şazəmə dönüşdü. Şazam. Qız dur cəhənnəmə. Heyf markerlər falan qoymaq olmur. Ey ki mən məsələn. Hə. Və yuxarıda qab var idi. Qabı ya. Uşaqlar mən çox belə gizli otaq tapmışam. Bura heç gəlməmişdim. Mən də bir dənə sıçan tapdım, aşağı aparıram. İkincini amma tutmamış gəlməyin aşağı. Yandırmıram indi hal-hazırda. Hə, yandırma. 2-2 yandıraq. Yes. Bax, deyəsən. Aa, Krisa, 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 Krisa. Bir qabını aşırmışam, yəqin ondandır. Ha. Burada bir dənə qab olmalı idi. Mən yarı yolda qoydum, gəldim. Mən Krisa şey. Qab var. Ha, gəl Nazım, gəl bura, gəl bura, gəl bura, gəl bura. Burada da var burada. Burada da var bir dənəsi. Məndə var. Boşum gəlmir. Məndə var qab. Hafsı da gözdə. Mənimkinə gəldi. Türküm məsələn. Götürdü. Dil xorçuluq. Elədiyini sevmədim. Mən eləmədim, bax. Burad, burada bir dənə də qab var, götürərəm. Aha, düş aşağı, düş aşağı. O, açar tapdım, kantinin açarını tapdım. Hal olsun. Zor. Gedirik ocağın yanına, ocağın yanına düşürək. Şurə aşağı, davay gəl. Siz yandırın, mən yukarıda. Tez yandır, tez yandır, qız gəlir. Apteşka götürmüşəm, o gəlsin. Burada bu otaqda bir şey var, qab var, 2 dənə qab var. Sən bilə qonşularım nə fikirləşir? Burada deyirəm ki, tez yandır qız gəlir. Qonşular nə düşünür? 4 dənə su getdi. Əla, 4-ü, biri məndə. Birini də mən tutdum. Ay, belə nə pis elədi, ala. Ay da eləməməli idi. Nə gəl aşağı. Birini də qoydu. Səftim. Ay da məni də tutdu. Səftim almıram. Sən niyə məni istəyirsən? Mən aşağıda. Gözü də. Ay, getdi. Aşağıdayam mən. Kəmək yansın. Gəlin biri yandırsın sənə. Onun səsi də. Al, o qışqırdı, mən də qışqırdım da sinxronu. Uşaqlar, ayaq üstü olan kim var? Ala, mən də tutubdu. Siz uşaqlar, belə eləməməlisiniz. Demirsiniz, nə eləyirsiniz. Gedirsiniz, öz başınıza yandırırsınız. Biz də yuxarıda padudar qallıq axı. Baxın, məndə sıçan var. Komanda işiniz güçsüz, zəifsiz. Max sıçan yandırır. Bax, səhv elədiniz. Bax, yenə səhv elədiniz. İki nəfər yıxılıbdı, siz sıçan yandırırsınız. Max, sən qaldırmamışam. Mən özüm də yıxılmışam. Max, loxdum. Max'ı boş verin. Max, gəl kimsə qaldır sən, çünki... Uşaqlar, mən buradayam. Biriniz məni qaldırın, biriniz Psycho-nu. Ayda, heyf. Getdi. Abi ola. Bülət! Qızım, bülət! Bu nə? Nə oldu? Gözləmir. Okey, mən qaldım. Medkit yeri deyin, sana atıb qaldıracam da məzgür. O, şişə quruldu. Şişə niyə quruldu o? Medkit yeri qal. Xıram yuxarı. Medkit yeri deyin. Uşaqlar. Deqa, aşağıda olmalıdır medkit. Uşaqlar, burada aşağıda mən olan yerdə medkit var stolun üstündə. Vəbşək, Metkitin yanına gedin, gedə bilirsiniz, gəlin də. Metkitlər adətən şey olur, highlight olur. Babamda sıçan var ya, heyf. Sən kimsən? Psycho-sun, sən yox. Mən sıçan, ha, mən. Sən kimsən? Hə, septim, nice. Adəyə, orada var biri Metkit.
Bir dakika, indi bir nəfər göyə üçümüz. Aa, mənim yanımda 2 dənə medkit var. Gəl bura. Hardasan? Yuxarıda? Hə, yuxarıda. Mənim yanımda 3 dənə özü medkit var. Gəldim. Mən də gəldim. Birini götür, məni qaldırırsan. O birisi ikisini də hərəmiz götürüb, o birisləri qaldırırıq. So. Tema. O birisi deyəndə ki, adam qalmaz. Hə, bunu mən bura atmışam girişə. Davay, tez qaldır məni. O birisi ikisini də oradadır, görürsən harda? Qız. Ay bilən, o harda va? Aa, gəl bura. Gəl bura, medkit burdadır. Mənim dalımca gəl. Harda? Mən götürmüşəm medkit. Haradasın Psycho? Mən gəlirəm sizin tərəfə. Ağız üstümə qaçır. Aldı mən deyəsən. Bəla bu niyə coşur? Ay kişi dalbadal yandırdı. Nə? Əslində əlaqəsi yox. Zor gəldi. Özü mən... sürətli qaçır. Yəni onu qaçmaq mümkün deyil. Sən bu deməli elektriklənir bu bədəni. Bu elektriklənəndə qızı, hə, qızır. Prosta belə bir tema var. Biz bunu yavaşladıb qaça bilirik, yəni. Əslində biz bunu gözləyirik, gəlsən bizə tutsun, əslində amma qaça bilirik bundan. Biraz əsəbləşir, fırlanır. Hə, biraz əsəbləşir, fırlanır, sonra sakitləşir. Mescidin yox imiş, mən də gəldim düz yanına. Ay bil. Bu niyə belə sürətləndi? Ayda mən tərpənmə. Məndə var. Qaroqs bu yiyib elə bil. Bu niyə elə sürətləndi? Uşaqlar, deyəsən medkitlər... Təzələnmir. Bir medkit qoydum qapının ağzına. Götür, yox, aşağı düşür. Bir dənə stan götürdüm ama... Aşağıdadır. Stan götürdüm ama yandırmıram uşaqlar. İkinci stanı tapaq sonra. Burada da bir dənə medkit var. Qab var məndə, sən görsünüz. Belə horror var ki, məsələn, bu yaxınlarda release olunmuş bir horror var. Oy, sən ananı! Yandırdı, yedi məni, ala bu! Ay, yox. Hə, yemədi. Səhv eləm. Bırak, sözüm canlıdır. My fault. Belə horror var ki, orada Lady Dimitrescu var. Belə horror da var ki, bu qız. Biz niyə imini bunu oluruq? Aa, Dimitrescu nə deyə 14 dəqiqə döyürsən, 14 dəqiqə tərəyirsən sonra... Bırak, sən elə 14 dəqiqə bəsdir. Qız gəlir, qızı qovun. Belə çıxdın da. Öpürəm. Aa, niyə götürdün? Yəni sənin 3 dəqiqənin yanında 14 yaxşıdır yəni. 14 əslində yaxşıdır, pis deyil. Max sənmə fırlatdı. Çalar, 2 dənə medkit yeri bilir, hə? Biri bazadadır. Burad, sən söhbət edirsən, Burad. Düşdüm. Yandır getsin, yandır, xotda maşını. Qız gəlir. Yax, indi gələcək. Nazim var da sən. Yuxarıda. Aşağıda sən lazım. Yox, hiç düş aşağı. Yandır en ikincisində. O birini de yandır. 7. Şahlar bundan sonra daha da şey olacak. Şahlar pis xəbərim var, lamışqalarımız yoxdur. Çox çətin olacak. Çox çətin olacak. Qız elektrik yanıb. Qabı götürdüm. İkinci mərtəbədə var. Qabı götürdüm. Yaxşı elə, gidək tapacaq. Mən də medkit götürmüşəm. Çünki birimiz çıxan kimi yiyəcək. Lamışqalarım biri burada var. Gəl belə eləyə. Apardım mən belə eləyə. Düz şey tonqalın yanında medkit qoymuşam, onu götürüb gələrsiz. Hala. Şahlar, ehtiyatlı olun ha, şikastlar yiyir adamı. Kalyaskadakılar. Bilirəm bura. Mən lampıçkanı aparacağım. Okey, məni qaldırdı 3-cü mərtəbəyə. Mən lampıçkaları aparım, 3 tane lampıçkaya ehtiyacımız var. Hadi düzdür. Qız. Apardı, aparmadı. Nəticəndir. Tökərə düşdüm. Elə riski şeylərlə var. Yox, az qalır mənə 2 tane kalyaskalı xiyar gir. Aha, elektriklənir, qaçın. Haradadır ki? Görün, üstdə. Düşür 2-yə. Mən də onun qucağına gəlirəm. Gəl peki, lazer başladı qaçmağa, o çox sürət. Çalar, deməli, aşağıda 2 dənə lampıçka var, 1 dənə lampıçkaya ehtiyac qalır. 1 dənə lampıçka olsa lampıçkaya ehtiyacımız yoxdur da. Aa, bir eləyəndə elektriklənməsi kesirmiş. Bülək! Yox, kesmirmiş. Kesmirmiş. Ara apardı ha. Üstümdən keçdi. Sevdirəm keçdi. Üstümdən keçdi ala. 2 nəfər yıxılıb ha. Ha, mən yuxarı çıxıram. Mag 2 dədir deyəsən. Mən də medkit götürdüm. Mənim düz yanında bir dənə də medkit var. Gəl lan, mən səni yanıma. Mən səni yanıma. Mən yuxarıdayam. Magın onu qaldırıram. Ha, aşağıdakını sən qaldır. Kişimi qaldırıram. Bura mən tonqalın yanında. Tərpənmə bura. Keçər kimi qaldırdım maqı. Öl dənə. Medkit götürdüm, qab götür. Götürdüm. Yenə coşdu. Qabı da götürdüm. Haradasan? Burda. Mən sağ olsun. Işte onu 2 nəfər görə yavaşlada biləcəyik. Bərabər oynayaq. Nazimi qaldırdınız yoxsa sən? Hə. Ay, bəxtin deyil nə bunu, mən Nazimi qaldırmalısam. Qaldırdım. Qaçdı. Orda ola. Şüşələri qırdı qaçdı.
Uğraş deyir ziyankar. Ay bile, ay skvazniyak. Gel gel külü yapardı. Apardı ya. Yerdeki nasıl kaldırın uşağlar? Yerdeki kaldırın medkit yoktu. Ben medkit görürüm. De orada hemen çünkü aşağı yol aktarırım. Sen medkit görsen... Settim elinde medkit var. Kız, uzaklaş kızdan. Ay kişi hara baksan elbette bir tırık kadar medkit var. Allah, bayaktan fırlanırız, hiç bir şey yoktu. Ha. Hamız baktık, neçinden 3 tane sistem kaldı, 3'ünü de tapmalıyıq. Belki aşağı bir risk edek fırlanaq. Mende kab var, görsəz. Kız izniyak vurur. Aa, bir dek biz aşağı baktık, kantin açarı var. Aa, kantin açarı, hə, kantin aradadır. Aşağıdadır. Hə, bu tarafta kantin, kantin düzdür. Kantin burada, düz kabandayım. Aa, zor. Haradasız? Ay, bula, kantində... Ay bayaqdan bizi gözləyirmişlər bunlarda. Всё, stan açırdım. Stan açırdım. Qab açırdım, stanlar təzələndi. A. Bir tula tuladım. Tuladım. Gör mənkinə gəlir. Hə, всё. Götürün yandırım yoxsa? Götür. Yox, apar yerə qoy şeyə. Stolun üstünə qoy. Onsuz yandıra bilməz. Məni tutdu. Ay götür yuxarı stolun üstünə qoy. Bateriyamız onsuz da yoxdur. Mən gedirəm Psycho-nun yanına onda. Ya da Psycho düş aşağı düş. Bir dənə batareya lazımdır. Aa, batareya koymuşam yerine. Bir tane batareya lazımdı. Bataryalı geldiğimiz yerde var idi. Kızın sesini işitirəm. Akşam 3 tane batareya ihtiyaç. Ben ikisi var aşağıda. Septim. Netkiti mən ver. Yere koy. Hadi. Bir tane batareya lazım deyirsən. Bir tane batareya lazımdı. Ha. Sen koydun. Koydun yandırma gel. Koydun yandırma gel. Okey. Okey. Gayet. Bir tane lampa lazımdı bize. 2 tane de sitsan elə. Ha, kim lampanı gətirir? Heç kim gətirmirsə mən gətirirəm. Lampa axtarıram da, varsa da axtarıram. Yoxdur. Lamp, inşallah birinci lampanı aparın, qoyun məndənsə. Ha, elektrikləndi, bu yenə coşacaq, ehtiyatlı olun. Kimdirsə qabağımda, getsin. Sanki yerin denən. Getdi, Mag da getdi. Yox, yuxarıdayım mən getməmək. Coş. Qaranti verirəm. Şinobi kimi qaçır, gəlsən. Əlləri bağlı. Həmə. Ay bля! Lampa taktım. Bunun anasını arvadına. Stop, indi hansınızı kaldırırım? Septimi yoksa Psycho'nu? Psycho qabağımda. Birimizi kaldır ki en yakın sənə kimse onu kaldır. Fərqi yoxdur, prioritet yoxdur. Mən lampa tapmışım. Mən en yakın Psycho'yu. Düş aşağı, tez düş aşağı. Ay iş görmürəm, kör oldum ha. Bekar olan kimdə elektriklendir ya. Sən öl. Rahat, hay senin ananı benden ne istiyorsan köpek kızı. Bir de medkit taptım geri. Geç aldır. Alay az apardı hemen. Ay sen, ay sen git ağzını yuda uğraş. Bla. Ne var aslında gameplay? Kızı yanıma getirip koyup ha. Göç, koydu ki bak göç kim getirdim. Biz oldum. Zundur kızı zundur. Kamperim her an özünden gelebilir. Elemeden olur. Kamperim her an özünden gel. Gab var bende. Gab var bende. Bir dakika, gab var. Stan hanı birinci. Lampa koymuşam aşağı. Onda da şey. Açararınız vardı. Bir dakika, sizin açararınız ne? Elektriklenir. Böyle. Böyle düz mənim yanımdadır. Neyse, mən yiyeceğim. Mən medkit axtarıram. Mən... Tapdım. Aa, bura bak, Məni yiyeceğim onsuz da. Gel bura medkiti götür. Medkiti götür. Harada? Burada. Bura haradır? Məni yiyeceğim şimdi. Psycho attı. Psycho diskonu. Kompüteri getdi. Kim qalıb oyunda sağ? Stan yattın. Qoydum, yandırdım. Uda bilərik, burası uda bilərik. Uda bilərik əslində. Bir dənə stan qalıb. Qaladını qoy. Medkiti götürdüm mən. Şimdi birimizi 100% aparacaq. Çıxaq buradan. Medkit məndədir. Sən aparsın. Qız qapının ağzına gəlib yəqin. Qaydı. Yox, Psycho oyuna qayda bilməz ya, amma ev yox. Bir dənə stan qaldı uşaqlar, bircə dənə. Davay, davay, gəlin, gəlin, gəlin çıxaq, hamı bir yerdə. Ay, Shinobi geldi. Haydi çocuklar. Saxlayın, saxlayın, saxlayın. Ay, gəzəyəm onsuz da. Kim apardı? Okey, okey. Məni. Okey, Nazimi. Götür, getdik. Aa, burad bu şeylər də çoxaldılır, ey. Stan arda görmüşsünüz, stan görmüşsünüz ardasa. Yox, yox. Mən 3-ə qoyubdum, amma yenə aşağı düşdüm, uşaqlar, mən aşağı düşdüm. Görmüşsən var mı buralarda? Gəlməyin, gəlməyin, mən yenə elektriklidir. Burad, sən qaldırmalıyım onsuz da. Nə, qaçdı. Uşaqlar, düz olmasını ummadığım bir dənə şey var. Stan tapdım. Məndə bir otağın açarı götürdüm. Var. Götürdüm.
Hafif yok, heç de. Qalet edin. Tez yandır, tez yandır, mən özümü fəda eləyim. Lampa var aşağıda. Hə, var, var. Takıl, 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 tez ol, tez ol. Demek ki unutduk. İnanmayacağım. Gözdə. Haydi Seprem, haydi. Qaç. Mən elə nazimi kaldıram gözdə. Ay, tuttu məni it kızı, blə. Nə bildi məndədi sıçan. Uşaqlar, sıçan aşağıdadır, aşağıda. Və məni burada attı sıradı sıçan yanında. Gerek səninlə gedirəm. Yanımda apteçka var uşaqlar. Biləm, gözdə mən bu şeyi kaldırım. Blə, ala, ala, ala. İt kızı nə bildi məndədi, ə. Sıçan poğusunun iyisinə gəldi, ə. Gözdə. Düz sən yanında deyilsin. Düz mənim yanımda sıçan da var. Qız da qaçır şinobi kimi, buynuzda özdə. Bilin buynuzda olduğunu. Sıçan buradadır, sıçan buradadır, sıçan buradadır. Yemək qabı var aşağıda. Yemək qabı yoxdur, yox, amma sıçan buradadır. Bilə, mənə də gedir. S***nı bunu. Bura getdi səssizə. Bir dənə qalmışdı, ə, çox yaxın idi, ə. Bə buradadır, bə buradadır. Yerə atsan yerdədir, bə burada. Udmuşuq deyək. Qabım yoxdur mənim. Qabım var. Mənim də yoxdur, amma burada eşələsən qab olmalıdır hardasa. Sən get mağ qaldır. Qız gəlir. Burada qab var, burada qab var, burada qab var. Get qabı götür küncdə. Bir dəqiqə, uduzmadıq biz. Hələ yox. Uduzmamışıq. Sapa. Sən onu, sən onu. Shinobi gəldi. Yox, axtarım. Sıçan bir dənə də burada var. Hara get. Tana, pilləkəndə, pilləkən üstündə. Uşaqlar, siz başa düşdünüz şey, göndərilişi. Bu Shinobi kimi qaçır, yəni Naruto kimi. Yəni heç vaxt şey eləmir. Never give up. Ay kişi, götürdün Enzim. Götürürüm, götürürüm, gəlir qabı. Mənlə gəl, yanıma gəl. Maqa bax, xiyar yarım saatdə aşağıda fırlanır. Haradasın sən? Alınaqlarım başqa. Mən maqa qaldırmağa çıxıram. Çıx, çıx. Burası xiyar anı maq. Yuxardayım. Yoxsan axı. Ay səni, ay belə qız tutdu məni. Qıza başı, qızın başı qarışıb yandır, tez yandır sıçanı. Yeri bilmirəm, yeri bilmirəm. Şeyin yanında, kaminin yanında. Ocaq. Yox, bu şeydən çıxamıram, zirzəmdən çıxamıram. Blə, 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 yox. Qız elektrikləndi, yenə gəlir. Ocaqdır, brad, ocaq. Ay, qızın məmələri kvadrat deyə. Qızın məmələri niyə? Məşq edib də. Apardı. Bləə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 ə
Əfsio, bunu udmuş sayırıq aslında. Sayılmır. Baş açsan defeat screen'i baxırıqsa sa... Nyam nyam, yummy yummy. Kız kebabını seçti.